Salam izləyicilər. Bu videoda 33 sualın fizikadan 33 sualın izahını verəcəm. Başlıqdan da görürsüz ki, bu mexanika, çevrən, Nyuton qanunları, ağırlıq, statika və elastik sürtünmə qüvvəsinə aid mövzuları əhatə edir. Statikadan əlavə, yəni bu mövzulardan əlavə impuls sahədə bir sualın əlavə izahını verəcəm. Sizə məsləhətim, videonu saxlayaraq özünüz testlər yazmağa çalışın beləcə keçdiyiniz mövzuları təkrarlamış olacaqsınız. Həmçinin də əgər kanalın sizə faydası olursa, videoları bəyənib kanala abunə olmağı unutmayın. Bir də xatırlatmayım ki, bu və daha çox testlərin PDF-in WhatsApp qrupunda paylaşıram. Həmin qrupa qoşulmaq üçün açıqlamadakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Birinci sualla başlayırıq. V1 = 15 m/s sabit sürətlə hərəkət edən avtomobil sükunətdə olan ikinci avtomobilin yanından keçən anda həmin avtomobil 3 m/s2 təcilə hərəkətə başlayır. Avtomobillərin yenidən yan-yana gəlməsi üçün keçən zaman fasiləsini saniyə ilə hesablayın. Burada bir şeye diqqət etməyiniz lazımdır. 1-ci avtomobil düz xəttli bərabər sürətlə, yəni sabit sürətlə gedir. İkinci avtomobilsə sükunətdən təcillərə keçə başlayır. Yəni başlanğıc sürəti 0-dır. Yenidən yan-yana gəlməsi dedikdə artıq bunların getdiyi yollar bərabər olmalıdır. Biz deyirik görüşəndə koordinatlar eyni olur. Burada da başlanğıc koordinat eynidir. Ona görə getdiyi yolları da eyni götürə bilərik. Məsələn, deyək ki müəyyən bir nöqtədə, məsələn, burada bunlar görüşəcəklər. Görüşərənə qədər 1-ci S1 yolə gedir. 2-ci S2 yolə gedir. Yəni görüşəndə yollar bərabər olmalıdır. Ona görə də yazırıq S1 = S2. 1-ci düz xəttli bərabər sürətlə getdiyi üçün 1-cini yazanda S1 = Vt 3-cü düz xəttli bərabər sürətlə hərəkətdə S = Vt düsturu ilə tapılır. Ona görə S1 = V1 * t S2 isə sükunətdən bərabər təcilli başladığına görə aT kvadrati bölünsün 2-dir. Yəni başlanğıc sürəti 0 olduğuna görə yalnız aT kvadrati bölünsün 2-ni götürəcəyəm. Burada a2 yazıram ki, ikinci təcilə aiddir. Bunları bərabərləşdiririk, çünki yuxarıdan şərtimiz buların bərabərliyidir. Yəni V1 vurulsun T bərabərdi a2 vurulsun T kvadrati bölünsün 2. T-lərdən birini ixtisar aparsaq, burdan alırıq ki, V1 vurulsun 2 bərabərdir I2 vurulsun T-yə. Kəmetləri yerinə qoysaq V1 15 15 vurulsun 2 bərabərdir 3 vurulsun T. T də bərabərdir 30 bölünsün 3 10 saniyə. Deməli 10 saniyə sonra görüşəcəklər avtomobillər. Burda birinci məsələ, deməli birinci bərabər sürətli olduğuna görə V1 t ilə yazırıq. İkinci bərabər təcilli olduğuna görə a t kvadratı bölü 2. Sükunətdən başladığına görə, yəni V2 0 bərabərdir 0-dır. Ona görə a t kvadratı bölü 2-yə yazırıq. Və bərabərlikdən də tapdıq ki, görüşmə zamanı 10 saniyədir. Yəni 10 saniyə ikisi də 150 metr yol gedirlər. Düsturlarında yerinə qoyub tapa bilərsiz. Görüşürlər. İkinci sual Statik qait bir sualdır. Əslində burada çəki nəzərə alınsa daha maraqlı olardı. Sual bizə deyir: "Çəksiz linklər tarazlıqdadır. Ona asılmış yüklərin kütlələrini hesablayın." Burada birinci məsələ budur ki, bu ipdəki gərilmə qüvvəsi sağda və solda asılan yüklərə təsir edən ağırlıq qüvlərinin cəmid. Çünki çəki nəzərə almır, linkin öz çəkisi yoxdur. Sol tərəfdə m1j qüvvəsi var, yəni birinciyə təsir edən ağırlıq qüvvəsi, sağ tərəfdə m2j və hələ momentlər qaydasını tətbiq eləmədən bu düsturu yaza bilərik ki, F bərabərdir M1j üstdəcə M3j-yə. İndi momentlər qaydasını tətbiq eləsək, qolları tapmalıyıq. M1j-nin qolu 2-dir. Dayağa görə, dayaq burada ip götürülür. M2j-nin qolu isə 4-dür. Və momentlər qaydasını yazsaq, 2 vurulsun M1j bərabərdir 4 kurulsun m2 j-yə. İki tərəfdən j-ləri ixtisara aparsam və 2 ilə də 4-ü aparanda belə bir ifadə alınır. m1 = 2m2. Birincinin kütləsi ikincidən 2 iki dəfə çoxdur. Də əslində buna baxıb müəyyən cavabları burdan çıxara bilərik. Məsələn, bu bu cavab ola bilməz. Eyni qaydada, deməli Bu da ola bilməz çünki 1-in kütləsi çoxdur 2-ciyindən. Cavab ya A ya da B variantıdır. İndi hansının olduğunu müəyyən etmək üçün gətirib bu ifadədə m1-in yerinə 2m2 yazacağın, yəni 90 bərabərdir çünki F-in qiyməti 90 verilib, m1j yerinə m2 qoyanda 2m2j + m2j-ya m2 burdan da alarıq 3m2j və m2 bərabərdir 90 bölünsün 30. Yəni 3 vuraxdı. Şey. 90-ı 30-a böləndə 3 kq. Əgər m2 3 kq-dusa, m1 2m2 olduğuna görə m1 = 3 vurulsun 2, yəni 6 kq. Cavab A variantıdır. 1-ci 6 kq, 2-ci isə 3 kq-dur. Çünki 6 kq-ın yaratdığı burda ağırlıq qüvvəsi. 6 kq-a təsir edən ağırlıq qüvvəsi 60 3 kq təsirinin ağırlıq qüvvəsi 30'dur. İkisini toplayanda 90 verir. 3-cü sual burada, deməli fərqli suallardan biridir. 3-cü sual impulsun saxlanmasına aidddir. Sadəcə biraz fərqli sual olduğuna görə bunu da götürmüşəm. Deməli şəkildə sürtünməsiz üfüqi səth üzrə hərəkət edən eyni kütləli K və L cisimlərinin burada eyni kütləli olmasına diqqət edin. Sürət vektorları təsvir edilmişdir. Cisimlər O nöqtəsində qeyrilastik toquşurlar. Toquşduqdan sonra hansı istiqamətlə hərəkət edirlər? Ümumiyyətçə həm elastik, həm də qeyrilastik toquşmada impulsun saxlanma qanunu ödənilir. Burada da impulsun saxlanma qanununu tətbiq etməliyik. Öncə hər birinin sürətinin proyeksiyalarını tapaq. K-nın da, L-in də. K-nın x oxu üzrə proyeksiyasına baxsaq, 2 damadıdır. Yəni VKx = 2-dir. İkinci oxu əyri proyeksiyasına baxsaq, VKy = -1-dir. Damaları eyni götürürəm. Yəni hər damanı bir götürürəm. Elə baxdıqda VLx = 0-dır. VLy = müsbət 1-dir. Burdakidir. Y oxu əyri bir damadı. Və bu nöqtədə görüşüblər. İki cür impulsun saxlanma qanununu yazmalıyıq. Impuls da vektorial olduğuna görə həm x oxu üzrə, həm də y oxu üzrə. Əvvəlcə y oxu üzrə baxsaq, deməli bunlar qarşı-qarşıya gəlir, əks toqquşduqlarına görə və sistemin ümumi impulsu saxlanmalıdır. Toqquşmadan sonraki impulsu yazırıq ki, qeyrilastikol olduğundan toqquşub bir yerdə gedirlər. Ona görə biz P1, P2 yox, ümumi bir impuls yazırıq. Toqquşmadan sonraki impuls P bərabərdir. Bura Py yazıram. P, K, Y, üstecel, B, L, Y. P, K, Y yazanda P beraber M olduğunu bilirik. Kütleler eyni olduğuna göre burada yazacağım M vurulsun. Mənfi 1. Çünkü K'nın Y oku zira proyeksesi mənfi 1'dir. M vurulsun. 1. Ve bunlar bir-birin sıfırlayıcı. Yani Y okuzura, impuls sıfıra beraberdir. top quşandan sonra y oxu ilə hərəkət olmayacaq. X oxu üzrə impulsun saxlanmasını tapanda burdan yazırıq. Deməli 2m, çünki top quşandan sonra ikisi bir yerdədir. Vx bərabərdir Vka vurulsun m pkx üstəgəl vlx vurulsun m-ə. Vlx 0 olduğuna görə bir ifadəyə ehtiyac yoxdur. Bu iki tərəfdən m-ləri ixtisar aparsam, burdan alırıq vx = vkx / 2. Yəni 2/2 cavab olur 1. Yəni x oxu üzrə 1 dəma, bu da verəcək 5-i. Əslində sonuncu ifadəni, yəni y oxu üzrə olan həllilərdən sonra sonuncu ifadəni bu düsturla yaza bilərik. Bilirik ki, 9-dan sonra sürətin tapanda v = m1v1 / m1 üstə də m2-dir. Niyə belə yazıram? Çünki L in x oxu üzrə proyeksisi 0'dır. K onun x oxu üzrə proyeksisi 2 də amma L 0'dır. Ona görə L0 götürürəm. Yəni nəzərə almıram impulsu yoxdur x oxu üzrə. Bu ifadədən də m1 in yerinə m m vurulsun 2 bölünsün 2m m-lər gedəndə 2 ni 2-yə bölürük. 1. X oxu üzrə 1 olacaq. Toqquşaraq 5 istiqamətində hərəkət edəcəklər. 4-cü sual. Bu da statikə aid bir sualdır. Uzunluğu 60 sm, hündürlüyü 20 sm olan mail misdəb üzərində 3 kq kütləli cisim bərabər sürətlə hərəkət etdirilir. Dinometrin göstəricisini hesablayın. Burada dinometrinin göstəricisi elə m1-ə təsir edən ağırlıq qüvvəsinə bərabər olacaq. Burdakı ifadəyə görə m1-i tapsaq, birinci yazırıq ki, m1 vurulsun g, çünki m1-ə yalnız ağırlıq təsir edir, bərabərdir m2j vurulsun h bölünsün l çünki ikinci məalimüstəvi üzərində olduğuna görə müəyyən bir qazanç verir qüvbədə məalimüstəvi məalimüstəvin hündürlüyü 20 uzunluğu isə 60 santimetrlik yəni 3 dəfə qazanç verir ifadələri gətirib yerinə qoysaq m1 vurulsun 10 bərabərdi j-nin yerinə 10 qoydum m2 3 kq-dır 3 vurax 10 vurulsun 20 bölünsün 60. Burdan 3ü 20yə vuranda 60 eləyir, ona görə bu şəkildə ixtisar apara bilərik. Və m1 vurulsun 10 bərabər 10dusa, burdan m1 bərabər 1 kq. Əgər m1 1 kqdusa, dinamometrin göstəricisi də m1j-yə bərabər olduğuna görə burdan yazıram F bərabər m1 vurulsun j, yəni 10 vurulsun 1 cavab olur 10 N. Dinamometrin göstəricisi 10 N-a bərabərdir. Buradasas məsələ odur ki, birinciyə yalnız ağırlıq təsir edir, ikinciyə isə mali müstəvi üzərində olduğuna görə ağırlıq təsir etsə də müəyyən bir qazanc aldı, əldə edilir, qüvvədə qazanc verir. Ona görə bu bərabərlikdən istifadə edirik. 5-ci sual Eskalator 40 santimetr bölünsün saniyə sürətlə yuxarı qalxır. Həmin istiqamətdə 1 metr bölünsün saniyə sürətlə hərəkət edən sərnişin 10 saniyə müddətində eskatoru tam qalxa bilər. Eskalatorun uzunluğunu hesablayın. Əvvəl eskalatorun sürətinə baxsaq, V eskalator bərabərdir 40 santimetr bölünsün saniyədir. Bunu metr bölünsün saniyəyə çevirməliyəm, yəni 100-ə vururam, bu da verir 0.4 metr bölünsün saniyə. Sərnişinin sürəti isə V sərnişin 1.2-dir və eyni istiqamətdədir. Çay veskalator məsələsində əgər eyni istiqamətdə gedirlərsə sürətlər toplanılır. Çünki deyir ki, həmin istiqamətdə. Burdan eskalatorun uzunluğunu tapanda L = V eskalator + V sərnişin vurulsun T-dir. Bunları toplayanda 1.2 + 0.4 vurulsun 10 1.6-nı 10-a vurduqda cavab olur 16 metr. Eskalatorun uzunluğu 16 metrdir. Öz sürəti 0.4-dür, sərnişinin sürəti 1.2-dir. Və ikisi eyni istiqamətdə olduğuna görə toplanır. Yenə qeyd edirəm, çay və eskalator məsələsində sürətlər toplanır, eyni istiqamətdə olduqda. Məsələn, qayıq çay istiqamətində gedirsə, qayığın kənardakı şəxsə görə sürətini tapanda V qayıq + V çay tapırıq eyni şelatorda döyünür. 6-cı sual. Açar sözlərdən istifadə edərək mətni tamamlayın. Açar sözlərə uyğun şəkilçilər əlavə etmək olar. Burada təbiətdəki bütün cisimlər bir-birinə qarşıqlı cəzb edir. Bu qüvvələr, deməli, gravitatsiya qüvvələri adlanır. Gravitatsiya. İki maddə nöqtəsi arasında bu qüvvə onların kütlələri ilə düz aralarındakı məsafənin kvadratı ilə tərs mütənasibdir. Yer ətrafı, yer tərəfindən cismə təsir edən qüvvə ağırlıq qüvvəsi adlanır. Bu qüvvə cismin mərkəzinə, cismin ağırlıq mərkəzinə tətbiq olunur və yerin mərkəzinə doğru yönəlir. 5 4 3 2 6 1. Yəni məsələn bir cisim çəksək, cismə təsir edən ağırlıq qüvvəsi tam ortasına tətbiq olunur və əgər bu yer səthidirsə yerin mərkəzinə doğru yönəlir. 7-ci sual. Euler vendiqramında uyğun bəndləri müəyyən edin. Bunu bu şəkildə 1 2 3 kimi də götürə bilərsiniz. Sadəcə burada üzərində çəkib ağırlıq qüvvəsini bu şəkildə içərisinə yazacağıq. Gravitatsiya təbiətlidir, gravitet təbiətli olan sırf ağırlıq qüvvəsinə aiddim. Elektromaqnit təbiətlidir, çəkiyə aiddim. Çünki çəkə elastik qüvvəsinə görə yaranır, yəni dayığın sıxılmasına görə yaranır. Vahidi N-dur. Hər ikisinə aiddim. Cismə tətbiq olunur bu ağırlıq qüvvəsidir. Dayağa və ya sıxığa tətbiq olunur çəkidir. Cisim sərbəst düşdükdə 0-a bərabər olur, yenə çəkidir. 2 5 6 birincidədir. Bura, yəni 1 2 və 3 qalında verə bilər. Deməli, birinci aiddir 2 5 6 çəkiyə, ikinciyə aiddir 1 4 ağırlıq qüvvəsinə, hər ikisinə aiddir 3 vahidi N-dur. Həmçinin hər ikisi dinamometrlə ölçülür. Sualə sualına baxacağınız, sizə təqdim olunmuş sualədən diqqətlə oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək 8-10 saylı tapşırıqları yerinə yetirin. Sual belədir. Cisim yer səthindən 40 m/s sürətlə şaquli yuxarı atılmışdır. Havanın müqaviməti nəzərə alınmır. Cismin maksimal qalxma hündürlüyünü hesablayın. Yəni son sürətinin 0 olduğu hündürlüyü istəyir. H maksin düsturunu yazsaq, burdan H maks bərabərdir v0 kvadratı bölünsün 2g-dir. Kəmiyyətləri yerinə qoyanda v0 40-dır, 40-ın kvadratı 1600 bölünsün 20 cavab olur 80 metr. Yəni maksimal qalxma hündürlüyü 80 metrdir. Ola bilər ki, siz h maksın düsturunu xatırlamırsınız. O zaman h maksı, yəni maksimal qalxma hündürlüyü bərabər edirsiniz s-ə. Son sürət sıfır olduğuna görə bu bizə verəcək v fərq kvadratı bölünsün 2a və havanın müqaviməti olmadığına görə a-nın yerinə j yazırıq çünki cismə yalnız ağırlıq qüvvəsi təsir edir ma bərabərdir mj-dən m-ləri ixtisar aparanda a bərabərdir j-yə və yenə h maksın düsturu alınır v fərq kvadrat belə içəcək 9-cu sual Cismin hərəkəti üçün hansı ifadələr doğrudur? Sürət vektorunun istiqaməti hərəkət zamanı həmişə təcil vektoru istiqaməti ilə eynidir. Bu yanlışdır. Məsələn, cisim yuxarı qalxdıqda sürət vektoru yuxarıdır, amma təcil aşağıdır. Çünki təcil gdir. Cismin təcil vektoru istiqaməti şaquli aşağı yönəlmishdir. Bu doğrudur. <coughs> Cismin maksimal hündürliyə qalxma müddəti 4 saniyədir. Bunu t qalxmanın düsturuna yazırıq. T qalxma bərabərdir V0 bölünsün g 40 bölünsün 10 4 verir. Bu da doğrudur. Uçuş müddəti 4 saniyədir. Bu yanlışdır. Uçuş müddəti 2 t qalxmadır. Bu da 8 saniyədir. 4 qalxır, 4 də düşür. Cismin qalxdığı maksimal hündürlükdə sürəti 0-a bərabərdir. 5 doğrudur. 6 yanlışdı. Osa şəkildə hmaksda sürətin 0 olduğu verilib. Burda cavab 2, 3 və 5-dir. 10-cu sual. Cismin sürətinin zamana xaslıq qrafiki hansıdır? Burda əgər sürətin zamana xaslığı deyirsənsə qrafik bu şəkildə olmamalıdır. Sürətin modulunun zamana xaslığı verilməli idi, deyilməli idi. Məsələn, D variantı formasında ola bilməz. Eyni ilə E variantı da deyil, çünki 8 saniyə ərzində, yəni cisim bütün hərəkət müddətində yeyinləşən hərəkət etməyib. C və B variantları da yanlışdır. İlk 4 saniyədə yavaşlayır. Burada sürətin modulunun zamanla azalığıdır. Yəni maksimal qalxma hündürlüğünə qədər, hə, bitə qalxmaya qədər yavaşlayır. Sonra isə növbəti 4 saniyədə yeyinləşir. Cavab A variantıdır sürətin modulunun zamandan asılılığı Ümumiyyətcə şaquli yuxarı atılmış cisim öncə yavaşlayır, maksimal hündürlükdə dayanır, niyə yavaşlayır? Çünki qüvvə hərəkətin əksinədir, yəni ağırlıq qüvvəsi var, müqavimət nəzərə alınmırsa, bu hərəkətin əksinədir. Maksimal hündürlükdə dayanır, sonra isə sərbəst düşür, yəni yeyinləşən hərəkətdir. 11 Hansı ifadələr doğrudur? Maddi nöqtə verilmiş radiuslu çevrə üzrə bərabərsürətlə hərəkət zamanı tezlik 2 dəfə azaldıqda. Verilmiş radius dəyəndə r er bərabərdir konstant deməkdir. Tezlik 2 dəfə azaldıqda periodla tezlik tərs mütənasib olduğunu bilirik, yəni t bərabərdir 1 bölünsün n-dir. Tezlik 2 dəfə azalırsa period 2 dəfə artar. 2 yanlışdır. 2 olan cavab qərarıdır. Bucaq sürətinin düsturunu yazsaq, omega = 2πn-dir. Tezlikdən düz asılıdır. Tezlik azalanda bucaq sürəti də azalır. 4-də yanlışdır. Əslində cavab artıq bilinir və xətti sürətin düsturunu yazanda v = 2πr * n, radius sabit olduğuna görə Əgər tezlik azalırsa, sürət də azalır. İstəsəniz 2πr/t-dən də görə bilərsiniz ki, period artanda sürət 2 dəfə azalır. Doğru cavab 1 3 5. B variantı. 13. Cisim yer səthindən hansı hündürliyə qaldırmaq lazımdır ki, sərbəş düşmə təcilinin qiyməti 2 dəfə azalsın? Ümumiyyətcə j, yəni kiçik ş, sərbəş düşmə təcili yerdə olan hündürlükdən asılıdır. Buradan JH-ın düsturunu yazsam, JH = J vurulsun n bölünsün R üste H-ın kvadratı. Əgər 2 dəfə azalır deyirsə, bunu bu şəkildə yaza bilərik. J vurulsun n bölünsün 2 R kvadratı. Niyə belə yazıram? Çünki normalda J-nin düsturu J n bölünsün R kvadratıdır. 2 dəfə azalmaq bu deməkdir ki, məxrəcə 2 yazmalıyıq. Bu sol tərəfdəki bərabərlikdən iki tərəfdən j-ləri ixtisar aparırıq. Həmçinin m-ləri də ixtisar aparırıq və belə bir ifadə alınır. r üstə g h-nin kvadratı bərabərdir 2r kvadratı. İndi hər tərəfdən kök alsaq, yəni kvadratdan azad eləmək üçün iki tərəfi də kök altına salsaq Burdaçı kvadratla burdacı gedəndə alınır ki v üzeri h bərabərdir r kökdə 2-yə. Və h-i tapdıqda h bərabərdir r kökdə 2 - r r-i çıxarsaq mötərizə xaricinə kökdə 2 - 1. r vurulsun kök 2 - 1 cavab c variantıdır. Ümumiyyətcə ə, xatırlayırsınız ki, topluda məsələn suallar var deyir, hansı hündürlükdə 16 dəfə azalır? 16 dəfə azalanda belə yazırdıq. Kök altında 16 - 1 * r. Bu da verilirdi 3r. Er. Yəni 3 radius qədər uzaqlaşanda 16 dəfə azalır. Və ya xot 5 radius qədər uzaqlaşanda üzərinə birgəlik 6 kvadrat 36 dəfə azalır. Burada 2 dəfə azalır deyildiyinə görə 2-dən kök ala bilmirik. Ona görə kök altında 2 - 1 * r idi. Topulda da eyni sual var. 13-cü sual. Lift 2 m/s2 təcilə şaquli istiqamətdə yuxarı bərabər yeyinləşən hərəkət etdikdə dinamometrin göstəricisi 48 idi. Eyni təcilə aşağı bərabər yeyinləşən hərəkət etsə göstəricisi nə qədər olar? Təcil yuxarı olanda bura P1 yazıram, dinamometrin göstəricisi P1-dir. P1, P1 bərabərdir m vünsun j + a-dır. Amma P2 = m * j - a. Öncə bu düsturdan, yəni birinciyini bildiyimizə görə, çünki deyir 48 N-dur, m-i tapa bilərik. m = P1 / j + a. P1 48, j 10, a 2-dir. 48-i 12-yə böləndə 4 kq. Kütlə 4 kq-dur. Təcil aşağı yönəldikdə, yəni aşağı yeyinəşən düşdükdə artıq P-ni bu düsturla tapırıq. Çünki yayda yaranan dinamometr də yaranan gərilmə ilə orda asılan yükün kütləsidir. Buradan m 4 kq-dur. 4 vurulsun 10 çıxılsın 2 cavab olur 32 N. D variantı. Təcilə yuxarı, yəni təcil yuxarı yönəldikdə çək artır, j üstəcə ilə tapılır. Aşağı yönəldikdə çək azalır. Gətirilsin A ifadəsi ilə tapılır. 14-cü sual. Kütləsi 15 kq olan cisim mailistə boyunca bərabər sürətlə sürüşür. Cismə təsir edən sürtünmə qüvvəsini hesablayın. Burdan bərabər sürətlə sürüşürsə, deməli cismə təsir edən sürtülmə sürtünmə qüvvəsidir və sürüşmə sürtünmə qüvvəsinin düsturunu yazanda F sürtünmə bərabərdir. Deməli F paralel yazacağıq. Yəni ağırlığın paralel toplananı ilə sürtünmə qüvvəsi bir-birinə bərabərdir. Çünki deyir ki, bərabər sürətlə sürüşür. Cismi aşağı doğru çəkən, burada cismə qüvvələr tətbiq eləsək, ağırlıq qüvvəsinin paralel toplananıdır. Bu toplananı burada qeyd edirəm. F paralel. Cismə aşağı çəkir və hərəkətin əksinə sürtünmə qüvvəsi təsir edir. Bərabər sürətlilik dediyinə görə artıq F sürtünmə bərabərdir F paralel. Bu da bərabərdir. Deməli PMJ sinüs alfa yazmaq olar. Və kəmetləri gətirib yerinə qoysaq, kütləsi 15 vurulsun 10 vurulsun sinüs 37 dərəcə də bizə verilib, deməli 0.6. Burdan deməli 6 vurulsun 15, cavab 90 N. Sürtünmə qüvvəsi 90 N-a bərabərdir. Yəni F paralelə bərabərdir. Əgər bərabər olmasaydı bərabər sürətlə sürüşməzdik. Çünki cismə digər bir qüvvə tətbiq olunmayıb. Yalnız aşağıya doğru ağırlıq qüvvəsi var. Hərəkətin əksinə də sürtünmə qüvvəsi olduğuna görə ikisini bir-birinə bərabərləşdiririk. Bunu digər üsulla da yaza bilərdik. Çünki məalim səviyyədə aşağı çəkən qüvvəni mg sinüs alfa yuxarı çəkən qüvvə yenə yani, hərəkətin əksində olan sürtünmə olduğuna görə mu mj kosinus alfa yaza bilərsiniz. Bu ifadədən bunların bərabərliyindən də müyni tapmaq olar. Yəni sürtünmə əmsalı nə qədərdir? Sonra yerinə qoyub yenə sürtünmə əmsalı sürtünmə qüvvəsini hesablaya bilərsiz. 15 qüvvələrin əvəzleyicisi nə qədərdir və hansı istiqamətdə yönəlir. Əslində bu açıq sualdır. Yəni 7-ci sinifdən götürdüyüm bir sualdır. 7-ci sinif sinifəsindən. Sadəcə bir şey xatırlatmaq üçündür ki, belə suallarda yəni 4 qüvvə varsa, birinci nə edirik? Əks olanları bir-birindən çıxırıq. Məsələn, bura F1 buna F2 desəm, F1-nə F2 əks olduğuna görə bu ikisinin əvəzleyicisi F əvəzleyicisi bərabərdir. F1 - F2 olacaq. Böyükdən kiçik çıxdığıma görə modulu yazmadım. 14 - 10 = 4. Və böyük qüvvə istiqamətində qalacaq. 4 N yuxarı. Və digərlərinə baxsaq, artıq bunu F3, buna da F4 desəm, əks olduğuna görə bunlar bir-birini sıfırlayır. Qalır ilə 4 N yuxarı istiqamətdə. D variantı. Nə sağa, nə də sola qüvvə təsir etmir, çünki 5 ilə 5 bir-birini sıfırlayır. Modulca bərabər, istiqamətcə əksdir. 16. Sərtliyi 25 kN/m olan çubuğun uçlarına 100 N qüvvə təsir edir. Çubuğun uzanmasını hesablayın. Bu qanunun düsturunu yazsaq, F = k * delta x-dir. Qarşıda mənfi də var istiqamətə görə. Burdan delta x-i tapsaq, yəni mütləq uzanmanı bu bərabərdir F / k. Cəmlərləri yerinə qoysaq, F-in yerinə 100 N, K-nın yerinə 25 kN, yəni bölünsün metr. 25 m. Burdan 200-ü ixtisar aparanda 250-də 1, bu da mində 10 edir. Yəni 10 mm. 1 mm mində 1 metr olduğuna görə, bu da mində 10-dusa, əgər ya 0.1 metr yaza bilərik, ya da 10 mm, yəni 1 sm. 17. Üfüqi ox dərəcələn cismin sürətinin zamandan asılıq qrafikinə görə hansı zaman intervalında cismin tərsən qüvvə vektoru sürət vektoru ilə eyni istiqamətdədir? Qüvvə ilə sürət eyni istiqamətdə olanda burada bunu təsvir etməyə çalışacağam. Məsələn, bizə belə bir cisim verib əgər qüvvə ilə hərəkət istiqaməti eynidirsə cisim yeyinləşən hərəkətdir. Qüvvə hərəkətin əksinədirsə yavaşlayır, qüvvə 0-dırsa bərabər sürətlidir. Bizə deyir ki, hansı intervalda, deməli hansı hissələrdə sürət vektoru ilə eyni istiqamətdədir. 1 mütləq şəkildə 0 t virdim. Çünki 0 t1 x oxu istiqamətində yeyinləşən hərəkətdir sürətdə müsbətdir, qüvvədə müsbətdir. Ona görə burda 0 t bir mütləqc olmalıdır. Bu t1 t2-yə baxsak, t1 t2 burada iştirak edə bilməz, çünki bu yavaşlan hərəkətdir. Ona görə t1 t2 olan cavablar artıq cavab ya A ya da ki B variantındadır. Gəldik sonuncu hissəyə. Yəni, ən çox qarışdırılan hissə bu ola bilər məncə. Buradacına baxsaq, bu da yeyinləşən hərəkətdir. Bir fərqi var. Deməli, birinci halda cisim x oxu istiqamətində yeyinləşirdi. X oxu istiqamətində yeyinləşir, həm qüvvə, həm də sürət müsbətdir. Yenə eyni istiqamətdədir. Üçdə də eynidir. Yəni bu hərəkəti üç yerə bölsək, birinci və üçüncü hissədə sürət və təcil vektorları eyni istiqamətdədir, çünki yeyinləşirlər. Ona görə cavab B variantdadır. 18. Kütləsi bərabər olan iki cisimdə birinci F1 qüvvəsinin təsiri ilə T tə müddətində S yolu, digər isə F2 qüvvəsinin təsiri ilə 2T tə müddətində 2S yolu qətidərsə F1 bölək F2 nisbətini hesablayın. Kütlələr bərabər olduğuna görə biz burdakı F1 bölək F2-ni bu şəkildə yaza bilərik: m a1 bölünsün m a2-yə. M-lər də ixtisar getdiyinə görə a1 bölünsün a2-dir. Və deməli, burada verilənləri alsaq, sənin çünki diqqət edirsə deyir ki, birinci F1 qüvvəsinin təsiri T tə müddətində S yolu. Ona görə a1 bərabərdir S bərabərdir AT kvadratı bölü 2-dən. Deməli 2S bölünsün T kvadratı. a2 isə a2 = diqqət edin 2t-də 2s yol gedib ona görə də 4s / 2t-nin kvadratı 4t kvadratı 4-lər dəcildəndə qalır s / t kvadratı gətirib a1-in yerinə yazırıq 2s / t kvadratı vurulsun a2-nin yerinə s / t kvadratı s məxrəcə t kvadratı yuxarı gedir bunları ixtisar aparanda cavab qalır 2 digər variant. Deməli a2-nin 4t/4t kvadrat olduğunu hardan bilirik? Burdan s2 2s-dir. Ona görə yazırıq ki 2s bərabərdir. Deməli a2 vurulsun 4t kvadratı/2. Çünki 2t də gedir. Və bir də f1/f2-ni a1/a2-yə bərabərləşdirdik. Çünki kütlələr eynidirsə qüvvə təcilə düz mütənasibdir nisbət də bizə verdi 2-ni. 19. Sertlikləri k1 > k2 > k3 olan yaylardan eyni kütləli cisimlər asılmışdı. Bu çox əhəmiylidir. Eyni kütləli cisimlər asılıbsa, burada 3 dənə yay fikirləşək. Şey. Bu k1, k2 və k3-dür. Üçündən də m kütləli yük asılıbsa, Yayları aşağı çəkən ağırlıq qüvvəsi olduğuna görə üçündə də qüvvələr bərabərdir. Yəni burada da F elastiklik bərabərdir mj-dir. Burada da F2 də bərabərdir mj-dir, eyniylə F3 də bərabərdir mj-dir. Bəzən bunu qarışdırırsınız. Burada əsas məsələ odur ki, bunları aşağı çəkən qüvvə, yəni ağırlıq qüvvəsi olduğuna görə yayın üçündə də yaranan gərilmə qüvvəsi bir-birinə bərabərdir. Baxmayaraq ki, sərtlikləri fərqlidir. Əvvəlcə qüvvələri bərabər olanlara baxmalıyıq. Bu, digər cavabları burdan atırıq. Cavab ya C-də ya da D variantdadır. Digər tərəfdən biz əgər x-i tapsaq, yəni delta x də deyə bilərik, mütləq uzanmanı x bərabərdir f bölünsün k-dir. X k-dan tərs asılıdır. Əgər k1 > k2, o da > k3 şərti verilibsə, tərs asılı olduğuna görə yazırıq x1 < x2-dən. Bu da kiçikdir x3-dən. Yəni sərtliyi az olanın uzanması çox olar. 1 < 2-dən, o da < 3-dən cavab C variantıdır. Qüvvələr bərabər oldu, çünki üçündən də eyni kütblü yük asılmışdır. Burada deyir eyni üçtən cisimlər asılmışdır. Və deməli, hansının sərtliyi çoxdusa, onun uzanması az olur. Çünki tərs asılıdır. Həmsənə burada bir xatırlatma dedim. Qayda kimi yaddınızda saxlayın ki, əgər yaydan yük asılıbsa m kütləli, burada yayda yaranır kx və aşağıya doğru mj qüvvəsi. Bu yükün çəkisi kx-ə bərabərləşir. Təcillə yuxarı qaldırsaq mj + a-nı kx-ə bərabərləşdiririk. Təcillə aşağı endirsək mj - a-nı. Eyni şey yayın üzərinə yük qoyulduqda da ödənilir. Burda da mJ bərabərdir kx nəzərə alınır. 20. Hansı ifadələr doğru deyil? Təcil vektoru həmişə onu yaradan qüvvə istiqamətində yönəlir. Bu tamamilə doğrudur. Elə Newton 2-ci qanununa görə a = f əvəzləyici bölünsün m-dir və ya qut f bölünsün m-dir. Yəni təcil onu yaradan qüvvə istiqamətindədir. Çünki hərəkətin səbəbi qüvvə, nəticəsi təcildir. Cisimlərin hərəkət sürətinin dəyişmə səbəbi qüvvədir. Bu da doğrudur. Yəni qüvvə təsir etdiyinə görə hərəkət sürəti dəyişir. İki cisim qarşılıqi təsir zamanı yaranan qüvvələr bu cisimlərin birinə tətbiq olunur. Cisim heç bir qüvvənin təsiri olmadan da düzxəttli bərabər sürətlə hərəkət edə bilər. Doğrudur. Yəni bir müddət sonra vəziyyəti qüvvə sıfır olduqda cisim düzxəttli bərabər sürətlə hərəkət edir. Qüvvə cismin qarşıq təsirinin ölçüsüdür. Bu da doğrudur. Doğru olmayan D variantıdır. İki cisim qarşılıq təsir zamanı yaranan qüvəllər bu cisimlərdən birinə tətbiq olunur. Yanlışdır. İstənilən qüvvə qarşılıqlı təsir deyirsə, burada onsuz da cismlərin özündə görülür ki, cümlənin üstün doğru olmadığı görünür, çünki qarşılıqlı təsir demək ikisinə də tətbiq olunur deməkdir. Burada m1 m2-dir. Məsələn, gravitatsiya qüvvəsindən gedirsə söhbət, bu F21-dir. 2-nin biri cəzb edici qüvvədir bu F12-dir. Newtonun 3-cü qanununa görə F12 = -F21-ə. Yəni bu qüvvələr cüttdür. 21. F1 və F2 qüvvələrinin əvəzləyicilər modulunu hesablayın. Burada qüvvələrin qiymətlərini diqqət eləsəzsə F1-i 4, F2-ni 3 N verilib və ikisi bir-birinə perpendikulyar olduğuna görə F əvəzləyici bərabərdir kök altda 31 kvadratı üstəcə f2-nin kvadratına 3-ün kvadratı ilə 4-ün kvadratını toplasaq 25, buradan da çıxır 5 N, əvəzləyici təmbölənin istiqamətində yönəlir və modulu 5 N-dur. Burada f1-i 4 dam olduğuna görə 4-ü 1-ə vurduq, 4 N, f2 3 dam olduğuna görə 3-ü 1-ə vurduq, 3 N götürdük. 22 Cütləsə 40 və 60 kq olan iki oğlan qaçaq zaman bir-birlə toqquşur. Birinci oğlan ikinciyə 50 N qüvvə ilə itəliyirsə, ikinci oğlan birinciyə nə qədər güvən itəyər? Yenə cavab 50 N-dur. Bu ilə N-un 3-cü qanununa aiddim. Yəni təsir əks-təsirə bərabərdir. Qarşılıqlı təsirdə olan cisimlər bir-birinə modulca bərabər, istiqamətcə əks qüvələrlə təsir edirlər. Bu qüvvlər eyni təbiətlidir, cüt meydana çıxır və bir-birin tarazlaşdırmır çünki başqa-başqa cisimlərə tətbiq olunurlar. 23. İfə qütb səth üzrə m kütləli cisim səthə parallel F qüvvəsini təsir edir. Sürtünməm qalın μ-ya bərabərliyi cismin aldığı təcil hansı ifadə ilə müəyyən edilir? Burda sürtünmə qüvvəsi bilirik ki, təcridən qüvvənin hərəkətin, yəni qüvvənin əksinədir. Burda μmJ niyə F-in əksinə götürürəm? Çünki F qüvvəsini təsir edir deyir. Və burda a-nı tapaanda a = F - Mmj / M-dir. Lük - Mmj buray C variantı. 24. Hər birinin kütləsi M olan 3 kub şəkildə kimi yerləşdirilmişdir. Ana şadacubun hər cisətinə sürtünmə əmsalı μ-yə bərabərdir. F qüvvəsi hansı ən kiçik qiymətində bu kubu yerindən tərpətmək olur? Birinci burda iki yerdə sürtünmə təsir edir kuba. 1 ən aşağı hissədə sürtünmə təsir edir. Bura 3 N·mC yazırıq. Çünki burada yerləşən yemə baxsaq 1 2 3-dür. Və bir ilə üzərində, yəni ikinci kubla birinci arasında sürtünmə olur. Bunu biraz böyük şəkildə baxsaq, bir də bu hissədə olur. Buna da 2 N·mC yazırıq sinjetik kətet əsas üzərində 2 dənəyim var. Və burdakı F qüvvəsi bu iki qüvvələrin cəminə bərabərdir. Ona görə F bərabərdir 5 mümjəyə. 3 mümjə altta yaranır, 2 mümjə də üzərində. İkisini topluyuruq, 5 mümjə qüvvə təsir etməlidir ki, oradan çıxara bilək. Yəni minimum bu qədər olmalıdır. Həmçinin bu Topluda da eyni suallar var. Mən bu tip sualları və daha da dəyişik formasını izahın ayrıca paylaşmışam. 25-ci sual. Başlanğıc sürəti 10, kütləsi 20 kq olan cisim təsirdən qullanan əvəzləyici hərəkətin əksinə yönəlib və 50 N-a bərabərdir. Bu çox önəmli bir sualdır. Burada hərəkət cismi təsvir eləsək bizə belə bir cisim verib Cisim başlanğıc sürətidir. Bu cisma təsir edən qüvvə 50 N-dur. Kütləsi isə 20 kq. Burda əhəmiyyətli olan odur ki, qüvvə hərəkətin əksinədir. Qüvvə hərəkətin əksinədirsə bu cisim yeyinləşən hərəkət edə bilməz. Yəni C və D variantlarını atırıq. Mütləq şəkildə yavaşlayacaq. Və təcilini tapanda a abə = F=v/t bölünsün m düsturuna görə 50 bölünsün 20 cavab olur 2.5 təcil 2.5-dir. Və sürətin sıfır olma müddəti, yəni dayama müddətini tapanda burdan yazırıq v=v0-at. Bu da bərabərdir 0-a. Burdan t-ni tapanda v0/a. Yəni 10 bölünsün 2.5 cavab olur 4. 4 saniyə müddətində dayanacaq. Hocajı, burda cavab E variantıdır. Başlanğıc sürət 10-dur, sürət müsbətdir, qüvvə hərəkətin əksinədir və 4 saniyə müddətində dayanır. Qrafik tam düşmüyübsə, mən burada ayrıca çəkirəm V-nin T-dən asılığı. 10-dan başlayır, başlanğıc sürət 10-dur və 4 saniyə sıfıra düşür. Guvərəcətən əksin olduğu üçün yavaşın hərəkət götürdük. 26-cı sual. Bu da asan tipli suallardan biridir. Maddi nöqtənin koordinatının zamanla asılı qrafiki təsvir edilmişdir. Hərəkət tənliklərindən hansı bu asılığa uyğundur? 1-ci hərəkət istiqamətinə baxırıq. X oxu istiqamətindədir və yavaşlayan hərəkətdir. Ona görə 1-ci bunu yazırıq. Cisim boyuq oxu istiqamətində yavaş yanəcədir inə qrafika uyğun olaraq işarələri müəyyən etməyi öyrədəcəm sizə. Birinci məsələ burda nədir? x0 x0 bərabərdir -x-dir. Yəni də -x0-dur. Başlanğıc koordinat mənfidir. Buna görə bu başlanğıc koordinatın olmadığı və yaxud başlanğıc koordinat, görəsən, bir tək burda verilməyib, digərlərində də hər birində mənfi verilib. Sürətin və təcilin işarəsini müəyyən etmək üçün əgər x oxu istiqamətindədirsə v0 0-dan sürət müsbətdir. Yavaşladığına görə də təcil mənfi götürə bilərsiz ya da ki bu qrafiki nəzərən parabola təalmasaq fikir verin parabola ağzı aşağıyadır. Yəni belə bir parabola verir. Parabola ağzı aşağıyadırsa deməli a kiçikdir 0-dan. Təcil mənfidir. O zaman artıq x-in tənliyini yazsaq x bərabərdir -x0 + v0t - a te kvadratı bölü 2 C variantıdır. İkisi də müsbət ola bilməz, bu yeyinləşəndir. İkisi də mənfi ola bilməz, yeyinləşəndir. Burada da yavaşşan olsa da v0-ı mənfi verib, amma bizim qrafikdən görürük ki, qrafik yuxarı istiqamətdə getdiyinə görə, yəni x oxu istiqamətindədir, sürət müsbətdir. Sadəcə parabola ağzı aşağıydsa təcil mənfidir. Yeyinləşən və yavaşlan hərəkətdə hansı olursa olsun, məsələn, bu şəkildə bir qrafik veribsə x-in və yaxud s-in t-dən asılılığıdır. Mütləq şəkildə paraboləyə diqqət edin. Parabolun ağzı aşağıdır. a < 0-dan. Təcil mənfidir. Təcil mənfidirsə, qüvvə də mənfidir. Çünki qüvvə ilə təcil hər zaman eyni istiqamətdə yönəlir. 27. Yenə bir Eylerven diaqramı həll eləyəcəyiniz Deməli, Euler vendiqramda uyğun bəndləri müəyyən edin. 1 2 3 hissəsi burada verilib. 1-ci məsələ. T2 tə zaman intervalında hərəkət etməmişdir. Burada T2T intervalına baxırıq. Hər kəsi T2T intervalında hərəkət etməyib. Diqqət edirsiniz? Koordinat sabit olmağa hərəkət etməyib deməkdir. 0T intervalında x oxu istiqamətində hərəkət etmişdir. X oxu istiqamətində hərəkət edən burada A cisminə aiddir. Ona görə də 2 burdadır. 2t 3t zaman intervalında x oxu istiqamətini dərəcələşdirmişdir. Bu isə artıq B cisminə aidddir. 3 burdadır. 2t 3t intervalında x oxunun əks istiqamətini dərəcəltmişdir. Burda qrafiklər üzərində xətlərlə göstərirəm ki, müəyyən edə biləsiniz. Oqlar yuxarı olanda x oxu da aşağı olanda x oxunun əksidir. Əgər x oxunun əksidirsə, bu artıq A-ya aiddir. Getdik yolun uzunluğu 10 metrdir. Getdik yolu necə tapa bilərik? 0-dan 5-ə gedib, 5-dən təzən 0-a qayıdıb, hər ikisinin getdiyi yolun uzunluğu 10 metrdir. Və hərəkət etməmişdir 1 və 5 hər ikisi aiddir. 2 4 1 5 və 3 A variantı götürürəm, amma burada O cismi p cismi verilib, bunun üzərində bu şəkildə yazıldığını müəyyən edək. Ya mütləq seçildə 2 4 1-ci ay, ona görə bu variantı götürdüm. Koordinatın zamanlaşlığında koordinat qrafiki x ox istiqamətində, yəni yuxarı gedərsə, proyeksiyası müsbət olduğuna görə hərəkət x oxu istiqamətində götürülür. Aşağı gələrsə əksinə götürülür. 28. Radiusu 80 sm-in çevrəyə bərabərdir. 2-dən fırlanan cisim 1,5 dövrdə yer dəyişmənin modulunu hesablayın. Birincisi bu 1,5 dövr demək, yəni burada tam hissəni nəzərə almırıq, yalnız kəsr hissəyə görə baxırıq. Yəni n bərabərdir. Daha doğrusu t bərabərdir. 0.5 periyot. Yarım periyoda görə həll edirik. Yarım periyodda yer dəyişməni tapsaq S = 2R-dir. Bu da 2 * 50 cavab olur 100 sm. Amma cavabı metrdən istədiyinə görə 1 metr. Burada əhəmiyyətli olan nədir? Burada bir ağ hissə də buna baxım. Cəvrəcə bərabər sürət hərəkətdə Məsələn, A nöqtəsindən başlayıb sağa doğru istiqamətdə fırlanır, 1 tam dövr və 1.5 dövr edəndə gəlir B nöqtəsinə. Çünki biz burada dövrü izləsək, A-dan başlayır, 1 dəfə tam fırlanır, gəlir A-ya, sonra yarı dövr edir. Və yarı dövrdən də yer dəyişməni, yəni yarım periodda yer dəyişməni tapsaq, S = 2R-dir. Yəni diaqonu diametrə bərabərdir. Üzr istəyirəm. 2R R50 sm olduğuna görə 50-ni də 2-yə vururuq, cavab olur 100 sm və yaxud 1 metr. 219. Diskin üzərində 1 və 2 nöqtələrinin fırlanma tezlikləri və xətti sürətləri üçün doğru münasibətləri müəyyən edin. Burada qarışıq ötürmə verilib. Normal qarışıq ötürmə, yəni bir-birinə ip ilə bağlamış cisimlərdir. Qarışıq ötürmədə Xətti sürətlər və getdik yollar eynidir. Radiusdan asılı olmayaraq V1 bərabərdir V2-yə. Dörd yanlışdır. Və perioddan başqa bütün kəmiyyətlər radiusla tərs mütənasibdir. Bunun nəzəri olarkda yadda saxlaya bilərsiniz və ya xüsürətin bu şəkildə düsturu ilə V bərabərdir 2πr and V1 bərabərdir V2 desə yazırıq İki p r1, yəni 2r vurulsun n1 bərabərdir 2p r2, yəni r vurulsun, yani vurulsun n2-yə. Hər iki tərəfdən 2p-ləri apardıq. r-lərə aparanda alırıq ki n2 bərabərdir 2n1-ə. Yəni radiusu -si kiçik olanın tezliyi də böyükdür. Buna görə n2 = 2n1 cavab 2 və 3-dür. Yenə qeyd edirəm, perioddan başqa digər kəmiyyətlərin hər biri radiusla tərs müntəsisdir. Yol və sürət isə radiusdan asılı olmayaraq bir-birinə bərabərdir. 30-cu sual. Çevrə üzrə bərabər sürətlə hərəkətdə uyğunluğunu müəyyən edin. Burada düsturlarla uyğunluğu müəyyən edəcəyəm. Bucaq sürətinin düsturunu yazsaq, omega bərabərdir. Bilirsiniz, ki, iç düsturu fi bölünsün t-dir bir tam dövrdən getdikdə söhbət finin yerinə 2p 360 dərəcə 2p-dir bölünsün tam period 1/t-ni də n ilə yazdığımıza görə çünki 1/t bərabərdir n-dir olur 2p n Ona görə bucaq sürətinə a-nı əlavə edə bilərik. Xətti sürətin düsturunu yazsaq v = omega r düsturu var məsələn və yaxud da 2πr bölünsün t. B variantı bura etdim. Digər düsturlarla da xəttli sürəti tapa bilərik. Çünki təcilin düsturlarından biri a = v² bölünsün r idi. Burdan v-ni tapanda kök altında ar, yəni mərkəzə qaçma təcili bura r, ona görə c də bura etdim. D variantına baxıram. Omega² r bu mərkəzə qaçma təcilinin düsturudur. a = Omega kvadrat R Bu necə alınır? V-nin yerinə omega R yazanda V kvadrat R kvadrat bölək R R-lərdən biri getəndə omega kvadrat R qalır. Eyniylə omega V. Və buradan da görürük ki D və E variantları təcilə aiddir. Bucaq sürətinə A, xətti sürətə B və C, təcilə isə mərkəzə qaçma təcilinə D və E variantlarıdır. Buradan sonra deməli 3 dənə açıq suala baxacan. 1-ci bu açıq suallardan mən bunları rom rəqəmləri ilə işarələyəcəm. Belə soruşa bilərsiz anlamadığınız hissəsin. Sistem tarazlıqdadır. Asılmış üçün kütləsi 8 kq olarsa F qüvvəsini hesablayın. Sistemdə fikir verilsə bir tərpənəm, bir tərpənməz blok var. Blokları fərqləndirmək üçün bura yazacam. Deməli bu tərpənməz niyə tərpəmiz blokdur çünki bura bəlkədilib görürsüz ki, burada isə tərpənə blokdur. Yəni güclə bir yerdədir. Və <coughs> bir dənə də birinci növ link var. Birinci burada M3-ünə, yüklü, M3-ünə MJ qüvvəsi təsir edir. Bu MJ qüvvəsi 2 ipə bölünür. Tərpənin blok olduğuna görə. Və sol tərəfdə qol 1-dir, sağ tərəfdə isə qolu 4-dür. Yəni F-in qolu 4-dür burdakı F burdakı F-nə eynidir. Çünki tərpəmiz blok olduğuna görə burda qazanç falan yoxdur. Onda momentlər qaydasını yazsaq, yazırıq MJ bölünsün 2, çünki MJ/2 sol tərəfdəki pə düşür, MJ bölünsün 2 sağdakı pə düşür. MJ/2 vurulsun 1 bərabərdir F vurulsun 4-ə. <coughs> Qolu 4 olduğuna görə. Qolum burada hətta başqa rəngdə götürüm. Baxın, F-in qolu bu qədərdir. Yəni 4 damadır. Bunları nəzərə aldıqda artıq m-in 8 kq olduğunu bilirik. Ona görə 80 bölünsün 2 bərabərdir 4 əf və ya xud 8 əf bərabərdir 80-ə qət bərabərdir 10 N. Deməli, F qüvvəsi 10 N-a bərabərdir. Link 4 dəfə qazanc verir tarpana blokda 2 dəfə qazanc verdiyinə görə ümumi 8 dəfə qazancı olur. 2 * 4 = 80-i də 8-ə 80 böləndə 10 N eləyir. Ya belə yaza bilərsiz, ya da mənim başdan yazdığım kimi MJ-ni MJ 2 qola bölürsüz. MJ/2 solda, MJ/2 sağdadır. Qolu 1 damadır. F-in isə qolu 4 damadır. Ona görə 4F = MJ/2 * 1 və burdan da deməli F = 10 N. 2-ci sual. Bu çox önəm verdiyim suallardan biridir. Proyeksa tapılmalıdır. Damalar eynidir. Bir bölgünü 1 N götürəcəyinsən. Bir nöqtədə tətbiq olunmuş dörd qüvənin əvəzləyici modulunu hesablayın. <coughs> əvəzləyici güvən tapanda bilirsiniz ki, eyni istiqamətdə olanları topluyurduq, əks onla çıxırdıq. 90 dərəcəyində üça t kvadratları cəmi Bucaq altı olanda kosinuslarla tərəminlənir. Amma belə çoxsaylı qüvvə olanda proyeksiyanın tapılmasına görə həll edəcəyinsən. Öncə hər birinin ayrı-ayrılıqda proyeksiyalayaq. Burdakı y oxu və ya ud sırf kəsmə nöqtəsindənə götürə bilərdim. Sadəcə kənarda götürürəm ki heç birinin üzərinə düşməsin. Bunu da x oxu götürək. F1-in y oxu üzrə proyeksiyası F1y bərabərdir. Diqqət edirsinizsə 1 2 3 dama y-dir. Ona görə 3 N-dur. Hər bölcü 1 N-dur. F1-in x-i 0-dır çünki x oxuna perpendikulyardır. Vektor hansı oxa perpendikulyardırsa həmin oxura projeksiyası 0-dır. F2-yə baxırıq. F2-nin y-i -1, x-i isə -3-dür. Buna görə F2y = -1 F2x = -3. Hər ikisi mənfidir. 3 dama da burdan sol tərəfə olduğuna görə sayırıq. F4-ə baxsaq F4-ün y-i 0-dır, çünki y oxuna perpendikulyardır. F4-ün x-i müsbət 1-dir diqqət edin sağ tərəfədir. Yəni x oxu istiqamətindədir. Və son olaraq burada F3-ü ortada saxlamışdım. F3 üzərində qara düşməsin deyə digər hissədən F3-ü də proyeksiyalasaq F3-ün y-i -2-dir. Burdan diqqət edin 1 2 x-i də müsbətdir. Hər bir qüvvənə ayıraraq da proyeksiyalarıq. Proyeksiyalarından sonra x-ləri öz arasında, y-ləri də öz arasında topluyuruq, çünki əvəzleyicinin 0 olması üçün həmin qüvvənin deməli həmin oxlar üzrə proyeksiyaları 0 olmalıdır. Ona görə biz buradan f əvəzleyici y-i tapanda f bir y üstəgəl f2y üstəgəl f3y üstəgəl f4y y-ləri topluyuruq 3^-1 3^0 3^-2 3 və -3 olduğuna görə bunlar bir-birini sıfırladı. Yəni y oxuna proyeksiyası 0'dır. X oxuna proyeksiyasını tapanda f əvəzləyicix artıq x-lərin cəmidir 0^-3 3^1 3^2 Bu da bizə verir 0. O zaman F əvəzləyici bərabərdir 0 olacaq. Yəni həm x, həm də y oxuna proyeksiyaları cəmi 0 olduğuna görə yekun əvəzləyici də 0 N oldu. Yox əgər hər ikisinin müəyyən bir qiyməti qalsaydı, F əvəzləyicini bu şəkildə yazardıq. Kök altında F əvəzləyici x-in kvadratı + F əvəzləyici y-nin kvadratı. Yəni hər ikisinin öncə neçə qüvvə veribsə, burada 4 qüvvəyidir, 5, 6, 7 qüvvədə ola bilər. Hər bir qüvvələri ayrı-ayrılıqda həm x, həm də y oxu üzrə proyeksiyalar ayrılır. Sonra x-ləri öz arasında, y-ləri öz arasında topluyuruq və yekun qüvvəni tapanda bu düsturla. F əvəzliyici x-in kvadratı + F əvəzliyici y-nin kvadratı. Bundan istifadə edərək həll etdim. Və çatdıq sonuncu suala. <laughs> V1 = 80 m/s oynaya və V2 = 60 m/s sürətlə qarşı-qarşı hərəkət edən iki avtomobil arasındakı məsafə 550 m olarsa, olalanda tormozladılar. Avtomobillərin toqquşa bilərmi? Burdan təcilləri fərqlidir. Tormozluyurlarsa, tormoz yollarını hasplasaq, deməli S1 = V1'in kvadratı bölünsün 2 A1 buradan hesaplayıram. V1'in kvadratı 80 kvadratı 6400. A1 10 olduğuna göre 2 vurak 10. Burada 20. Buradan 640 bölünsün 2 320 metre. Yani birinci tormoz verdikten sonra 320 metre yol edecek. ikincinin tormoz yolunu hesablasaq s2 bərabərdir burada başlanğıc sürət sıfır olduğuna görə tormoz yol bu düsturuna tabılırıq daha doğrusu son sürət v2-nin kvadratı bölünsün 2a 2. v2 60dır 60-ın kvadratı 3600 bölünsün 2 vur 8 16 Buradan əvvəlcə 4-ə ixtisar aparsam yuxarıda qalır 900, aşağıda qalır 4. 900-ü 4-ə böləndə yenə 2-yə -yı ixtisar aparsam 450 bölünsün 2-dir. Cavab 225 m-dir. İkinci isə 225 m-dir. Və bu ikisinin toplayanda, yəni S1 + S2-ni tapsaq 320 3^225 cavab olur 500 45-dir. Bizə deyir ki, avtomobillər toqquşa bilər mi? Yazırdıq ki, avtomobillər toqquşa bilməz. Beləcə cavabınızı əsaslandırın. Yazardıq ki, tormoz müddət tormoz yolları topladıq da 545 metr edir və bu məsafə aralarındakı məsafədə çıcıq olduğu üçün avtomobillər toqquşa bilməz yine keçəyirəm. Burada tormoz yolunu düsturla istifadə edirik. Yəni son sürət 0 olmağa görə v kvadrat bölək 2 a-ya getdik. Çünki normalda bilirsiz ki, s-in bu şəkildə bir düsturu var. S bərabərdir v kvadratı çıxılsın v0-ın kvadratı bölünsün 2a. Əgər yavaş enerji tə olmuşsa, bunların yerlərini dəyişirdik. Yəni v kvadratı çıxılsın v0-ın kvadratı sağ v kvadrat bölək 2a. Tormozlandığına görə son sürət 0'dır. Son sürət 0 olduğuna görə düstur olur bu şəkildə. v0-ın kvadratı bölək 2a. Bir dəfə S1 üçün yazdım. A1 bir dəfə. 2-ci üçün yazdım və topladıq ki, buların tormoz müddət yollarının cəmi 400-545 metrdir. Yəni biri 320 metr, digəri 325 metr edib və arada bir 5 metr məsafə qalır. Onun üçün də toqquşa bilməzlər. Beləcə 33 suallıq sınağı burada yekunlaşdırıram. Hər birinizə uğurlar arzu edirəm. Yenə də xatırladıram ki, əgər kanalın sizə faydası olursa, videonu bəyənməyi, kanala da abunə olmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşənə qədər.